İlin ən yaxşı qısa filmi seçilən 8 dəqiqəlik bir film. Zalda hamı nəfəsini içinə çəkib gözləyir. İşıqlar sönür, film başlayır. Amma qəribə bir şey var. Ekranda sadəcə bomboş, ağ bir tavan görünür. Nə hərəkət var, nə dialoq, nə də musiqi. 1 dəqiqə keçir, 3 dəqiqə keçir, zalda pıçıldaşmalar başlayır. Yəqin texniki nasazlıqdır. Görüntü donub. 7-ci dəqiqədə səbir kasası daşır. Bu nə mənasızlıqdır. Bizə ələ salırlar, zalı tərk edənlər olur. Və tam 8-ci dəqiqədə kamera yavaş-yavaş aşağı enir. Yatağa məhkum, onurğa iflici olan bir qadın görünür. Ekranda bir cümlə peyda olur. Siz bu mənzərəyə cəmi 8 dəqiqə dözə bildiniz. O isə ömrünü bu tavana baxaraq keçirir. Bəlkə də hər gün şikayət etdiyimiz həyat başqasının ən böyük arzusudur. Doğrudanmı bugün başımızı çevirə bildiyimizə görə şükür etdik?